ocağına. Yuvasının son beşiği Tacir Həsənov 2001-ci ildə Bakı şəhərində doğulub. Elə uşaqlığı da Ağdamda, nənəsinin yanında keçib. 18 yaşının tamamında hərbi xidmətinə gedir və xeyirlə şərin mübarizəsində, yəni 2-ci Qarabağ müharibəsində şəhid olub. Vətənə bağlılığı bir başqa idi şəhidimizin. O, bu sevgisini içində böyüdürdü və zamanı gəlincə hünər meydanına atılıb vətənə olan sevgisini, bağlılığını döyüşdə vuruşan qardaşları ilə birgə göstərdi və son nəfəsinə kimi vuruşdu. Şəhidimiz çağırıqçı idi, əskər idi. Aprel ayı çağırdılar, mayın 9-unda apardılar. Gəncədə 3 ay qaldı, 3 aydan sonra da apardılar Murova. Murovda da zəhv vururduq, danışırdıq, eləyirdi, atasına deyirdi, atası ilə çox danışırdı. Atasına deyirdi ki, mən 99% gözləmə. Nə müharibə vardı, nə bir şey vardı, nəsə elə deyirdi uşaq. Mən oğlumla fəxr eləyirəm mən. Həmişə fəxr eləmişim, yenə də oğlumla fəxr eləyirəm mən. Səhər-səhər tezdən durdum, zək gəldi. Dedim ki, nədir, nə olub, tezdən nə zəhv vurdu. Dedi ki, mama, heç nə yoxdur, amma Tacirin qoluna qəlpə dəyibdi. Dedim, balı, mən anladım, aparma bu qəlpə yarası döksən, mən anladım, aparsın. Buradan gələn ətə mən anladım, dedim, amma balınsı yedirik. Heç nə yoxdur, arxayın öldünə. Elə mən maşında özümü dediyim, öldürdüm, canımın hamısını yolladı, başımı yoldum. Dedi ki, mama, səs eləmə, şofir çarxar, maşını şey eləyər. Gəldim, bura çatdım, gəldim, gördüm ki, bu ondan diyor, yox, qəlpə yarası diyor. İnan ki, bala, Allaha and olsun, o balamdan çox istəyirəm bunu, Quranla da, bax ilə, nə bilim, ölənətən tacir məni yandırar, ölüb qəbir önə qoyulan atar. O analar da mənim kimdir, bağları elə şəhid olanlar, Allah onlara da can sağlı versin balalarına, onların anaların qabanda baş əyirəm, nə bilim başına dönür, bir nə dənə. Amma belə tacir məni yandırır, üç tökür. Axırıncı dəfə oktyabrın 4-də. Bir dəfə dedi ki, hər şey yaxşıdır, sağ ol. Sonra ayın oktyabrın 10-da zəh vurdum, zəh çatmadı, nə bilim. O zonada çox pis idi vəziyyət, çünki hamı bilirdi ki, oradan başlayıb müharibə. Ona görə o da laf yuxarıda olub, üçüncü postda, Koroğlu postunda olub orada. Fəxr edirəm. Oğlumla da, bütün şəhidlərlə də, hamısı ilə. Fəxr edirəm ki, belə şəhidlərimiz var, torpaqlarımız alındı. Şəhidimiz olmasa, o torpaqlar alınmayacaqdı. İndi Tacir hər kəsin dostu, qardaşı və qəhrəmanıdır. Bugün bütün Azərbaycan Tacir kimi qəhrəman şəhidləri ilə qürur duyur və xatirəsini ehtiramla anır.